Bəzən həyatımızda olan yenilik bizi yorur. İnsan stresli iş həyatından qaçaraq, doğmaları ilə bərabər ruhuna sakitlik bəxş edəcək bir məkanda zaman keçirməyi arzuluyor. Milli mətbəximizin ləzzət təamının adını daşıyan Yuxa restoranı sizə unudulmaz anlar bəxş edəcək belə məkanlardandır. Xüsusi diqqət çəkən dizayn işi, zövq alacağınız yüksək səviyyəli xidmət, axşamlar ifa olunaraq ruhunuzu oxşayacaq canlı musiqi, məşhur aşbazların ərsəyə gətirdiyi milli və Avropa mətbəxinin çeşidli nümunələri ağız dadınızı oxşayacaq. Bir sözlə, burada hər bir detal sizin rahatlığınız, məmnunluğunuz üçün düşünülüb. Yuxa restoranında özəl günlərinizi qeyd edəcəyiniz banket salonundan əlavə 10-20 nəfərlik 5 VIP karaoke otaqları var ki, burada dostlarınız və doğmalarınızla əyləncənin dadını çıxara bilərsiniz. Həmçinin bu ünvanda oyun həvəskarları üçün 2-4 nəfərlik PlayStation otaqları da istifadədədir. Yalnız sizə əziz olan insanların arasında özəl günlərinizi qeyd etmək istəyirsinizsə, 6-10 nəfərlik ziyafət otaqları ürəyinizcə olacaq. Sözlə ifadə olunmayacaq bütün bu gözəllikləri və xidməti Yuxa restoranına gələrək öz gözlərinizlə görməyiniz məsləhətdir.